Selamun aleyküm ve rahmetullahi ve barakatuhu. Özüme ve size bu sefer aslında kısa bir tövsiye etmek isterim. Bir insanın başına gelebileceği en pis işlerden biri bir insanın nankörlük hastalığına düşer olmasıdır. Bir kadın salih ve mert kişinin kadrini bilmemesi. Bir kişinin salihə və iffətli zövcəsinin qədrini bilməməsi. Bir insan sağlamlıq nemətini dəyərləndirməməsi, görməməzlikdən gəlməsi. Bir insan əmin-amanlığın qədrini bilməməsi. Allah verən nemətləri görə bilməməsi. Ən böyük bir insan qısacası başına gələn müsibətlərdən biri nankör olmasıdır, həqiqətləri görməməsidir. Allah Azze ve Celle'nin lütfünü göz önündən keçirib və layiqincə şükretməyə çalışmamasıdır. Baxsaq Allah'ın kitabına görərik ki, elə şeytanın ən böyük zəhməti bunun üzərindədir. Ən böyük hədəflərindən biri bir qulu bu vəziyyətə salmasıdır. Allah Quranda buyurur, İblisin hiləsini anlataraq, ثُمَّ لَأَتِيَنَّهُمْ مِنْ بَيْنِ اَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ وَعَنْ اَيْمَانِهِمْ وَعَنْ شَمَائِلِهِمْ وَلَا تَجِدُ اَكْثَرَهُمْ شَاكِرِينَ İblis Allah'a belə deyir. Mən sənin qulların, insanların önündən gələcəm. Nə üçün? Azdırmaq üçün Allah'ın nimətlərini görməsinlər deyə nankörlük etmələri üçün önlərindən gələcəm. Bacarmasam azdırmağa, bu xəstəliyə düçar etməyə arxalarından gələcəm, sağlarından gələcəm, sollarından gələcəm. Allaha buyurur ki, وَلَا تَجِدُ أَكْثَرَهُمْ شَاكِرِينَ Sən qulların əksəriyyətini nankör və naşükür olaraq görəcəksən. Allah bizləri şükür edən, onun nemətlərini tanıyan, etiraf edən, haqqı ilə Allah Azze ve Celle həmd eləyən bəndələrindən etsin və nankörlükdən xilas eləsin. Əs-salamu aleyküm.